Lagman ət və ət məhsulları, Layla Mebel, rekordumları, şeş qoşanı təqdim edir. Gəl. Necə saydı? Sağ ol. Ölçüm təzyiqi. Yox, ehtiyac yoxdur, doktor. Təzyiqimi ölçmə. Mən kağızıma qol çək, mən gedim. Çox yaxşıyam, əlayam. Sağalmışam, mən tanıdım. Aba, bu olmadı da. Bax, səninki olmadı. İndi yaxşı, burada doktor, sənsən yoxsa mənə. Təbii ki, sizsiniz, doktor. Sən düzgün danışmırsan. Bax, səndə mən əlamətlər görürəm. Sən hala sağalmamısan. Mən hiss edirəm ki, bayaqdan Alvin kimi beləncəyə qaçırsın. Yaxşı ələməkdir ha. Nə olsun ki, doktor? Əldi qaçınır da, doktor da. Doktor, iki aydan müalicə alıram da. Sən məncəm, mənə incitmə. Qol çək, mən gedim. Bilsən, elə bilsən, çox yatmaq yaxşı idi. Dəvədərman yaxşı. Bax, başıvin dalını qaçırsan. Görürsən, bir az qaçırsan, qulağın dibini qaçıracaqsan. Sonra başqa yeri qaçırsan. Bax, bu belə qaçına. Sənin vəziyyətin pisdir. Mən sənə deyirəm ki, sən gələk bundan sonra bir 3 ay 4 ay yatasam. Ah, nə 3 ay, doktor? Doktor, mənə də yox da. Qol çək, mən gedim, incitmə məni. 3 ay, kəfdən nə artıqsən? Yaxşı, günah məndən getdi mən balam. Narahat olma. Da, üzüm bilərsən. Sağalmısan, ha? Əlayım. Dəf kimisən. Dəf. Nə yox. Hələ belə olmamışdı. Oldu, yazın. Dur, gedək. Dur. Dur, gedək. Dur, siz də onu görürsünüz. Kim ələ? Dur, tez ələ, dur, gedək, tələsinə bir işim var mənim. Əsrail! Əsrail! Ən başı çatındır, safi oldu bu. Bunu gələk, 5 ay burada qalaq. Ədə, mən sənə bayaqları yemədim. 2 dəqiqə heç keçmədi ki, sənin səfiliyin tutdu. Görsən, mən sənə həkiməm. Mən sənə yalandan heç bir şey belə pis bir şey demərəm. Dur, sənə qurban. O dərmanla verətim tez. Mən sənə demişdim, mənim o dərmanların bağlıdır ya. O, bizim vücudu xaricdən gəldi o dərmanlar çox bağlıdır. Ədə, neçiyədir? Mən onu 150 manatdan aşağı verəmərəm sənə. Adam olsun, 100. Emilemi de var. Ebi o, bir aydan sonra gələrəm. Kim sənə qurmağa? Bunu birini də verin. Birini də verin. Birini də verin. Birini də verin. Var. Olsun iki ay, heç bir problem yoktu. Gidiyorum o iki aydan sonra ne diyeceğiz sana. Ben gidiyorum. Burada palat adı ya. Gidin palat. Ondan var ha, mən sana üstüne taşkil edirəm sana. İki aydan sonra yine taşkil edirəm sana. Adam, sen neyin adın adam? Sen eğlaca neyselen gidip alınacaksın. Gördün, dermanları neyse satırın? Can, can. Can Fazil Can. Senin icadından gördü de, bu günleri farkı 15 tanesi satmışam. Bana bak, indi bir tane hala gelip. Külü bak, belə yox, beləncənə. Sən dazgahı götür, keç oraya. Ananı çağırın. Gəl, gəl, xanım, gəl, gəl. Afcan! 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 Bəli. Bu nədir, ha? Bu nədir vermiş mənə?
Ha? Sizdən soruşuram, bu nədir? Nə? Bu? Bu omletdir. Nə? Omlet. Omlet? Bəli. Belə omlet olar? Ha? Bu pevaklidir, tökmüsünüz yumurtanın üstünə qoymuşsunuz qabağıma. Siz nə danışırsınız? Siz nə danışırsınız? Hırsız. Ay qardaş, bununla aboy vururlar. Mən şu katuşkam, ha? Mən sizin üçün nəyəm? Gətirib mənim üçün pevakliyindən yemək hazırlayıb qoymuşsunuz mənim qabağıma, ha? Mən sizdən şikayət edəcəm. Şikayət kitabçasını gətirin bura. Tez elə. Bura şikayət kitabçasını gətirin. Əsəbləşməyin, mən bu dəqiqə onu dəyişərəm. Mənə dəyişmək lazımdır. Şikayət kitabçasını gətirin, mən sizdən şikayətimi yazacağam. Bu dəqiqə şikayət kitabçasını gətirin. Omlet. Bunun omletinə bax. Buyurun. İndi mən öz şikayətimi yazın, sizə bax. Rahat, rahat işiniz görür. Mən indi bütün ürək sözlərimi... Bu kitabça niyə açılmır? Siz mənlə məzələnirsiniz, hə? Sizi şikayət edib tutura bilərəm mən. Hə, bu niyə açılmır? Hörmətli müştəri, bax. Budur pevakliyi. Amma bu omlet. Mən sizi tuturum, siz baxın. Gedin, hara istəyirsiniz şahsınız eləyin. Hoş olsun, hörmətli müştərimiz. Bunu sizə qonşu masadan göndərdim. Mən vururdum da axın bunu da. Nə vurmağa gəyib vururdum? Nə oldu ya da bu boydana meşədə bir dənə quşdan, heyvandan heç olmasa nəsə tuta bildiniz, vura bildiniz? Danışırsan, elə bir sən asaddır. Deməyəsən bana. Ay qız, narahat olma. Nə yaxşı ki, mən bunlara ümid olmamışam. Evdən çıxanda flagman kalbasalarından götürmüşəm, ac qalmayacaq. Allah köməyin olsun, Allah köməyin olsun. Nədir? Acımısın? Buyurun, əzizlərim. Nuş olsun. Flagman ət məhsullarının keşidi böyükdür. Əla. Nuş. Kürə sosisləri, toyuq kalbasaları, pəhriz, həvəskar, lübitiski, doktorski, sarımsaqlı hissə verilmiş təbii üzlüklü ipli servilatdan. Flagman bizi bağlayandadır. Danış görüm. Rəis, birinci işçilərin arasına girdim. Sonra nə oldu? Əlimə götürdüm bıçağı, girdim onlara. Onu götürüb başladım dərisini soymağa. Xırda xırda onu doğramağa. Sən dəlisən, sonra nə inədin? Vəhşicəsinə yedim. Nə inədin? Yedim. Göstər görüm. Flagman bizi bağlayandadır. Bu hanı ola? Axşamınız xeyir olsun. Zor TV-nin efirində xəbərlər buraxılışında mən Aytən sizlərlə. Polis əməkdaşlarımızın səyi nəticəsində küllü miqdarda silah, pul və narkotik vasitə ilə keçirilmişdi. Məhz bu haqda bizim növbəti süjetimizdə Qulam Xariczadə danışacaq. Bəli, Aytən. Bəli, eşidirəm. Biz hal-hazırda yenə də polis məntəqəsindəyik. Bu günlərdə bir qatı bir cinayətin üstü açılıb bizim polis əməkdaşları tərəfindən üzr istəyirəm. Aytən, mən sözü verəcəm Feyzullah müəllimə, bizim hörmətli polisimiz. Və cinayət haqqında geniş bir məlumat verəcək. Buyurun. Çox sağ olun. Deməli, uzun müddət nəzarətimizdə olan cinayətkar dəstə artıq
demək olar saxlanılıb, hal-hazırda onların üzlərinin dindirilməsi gedir. Ona görə biz onları sizə göstərə bilməyəcəyik, yəni hələ ki iş gedir. Amma onların üzərindən tapılan küllü miqdarda narkotik vasitələrdir. Əşyai dəlillərdir də bunlar. Bəli, gördüyünüz kimi tapancalardır, sonra pullu küllü miqdarda, bəli, cürbəcür pullardır. Yəni gördüyünüz kimi narkotik vasitə var burada. Marfana. Yəni saxlandım, indi bu hələ tam deyil, hələ ki araşdırmalar gedir. Ola bilsin ki, onların başqa cinayətlərdə də əlləri var. İndi hamısı necələr araşdırma olduğuna görə tam məlumat verə bilmirəm sizə. Onu da demək istəyirəm ki, dəstənin 80%-ı, 90%-ı artıq zərərsizləşdirilib. İndi yerdə qalan üzvləri axtarışdadır. Hal-hazırda tam tədbir bitməmiş çox şey deyə bilmərəm. Yəni, başa düşürsünüz ki, bu. Allah köməkləri olsun. Allah köməkiniz olsun ki, inşallah tapasız onları. Və gördüyünüz kimi, Aytən, gördüyünüz kimi tamaşaçılar onu demək istəyir ki, qatı cinayətin üzü açılıb və burada bizim milli valyutamız və dollar görürsünüz burada və marihuana bu qatı cinayətkarların saxladığı yəni əşyalardır. Hamısı üzərindən tapılıb onların axtarış vaxtı, yəni belədir. Və cinayətkarlar öz cəzalarına tapacaqlar və bu pulları haradan oğrayıblar, haradan mənimsəyiblər. Bu yaxın zamanlarda bizim Feyzullah müəllim bizə bu haqda məlumat verəcək. Aytən! Mən buradan 100 manat borc verəm. Yox, olmaz, bu əşyayı dəlildir. Gəlin, kreditin verəmirəm 2 gün. Gələ, mənə axşam zəng vurarsınız, mən özüm yəni, şey fikirləşərəm. Çox sağ olun, mən şad oldum, minnətdar. Sağ ol. Sağ ol. Sağ ol, sağ ol. Nə gözünüz diyoruz, götünüzü billərinizi gedin. Saxla, saxla. Tapancamı qoyur mənə. Getdiniz. Hadi baba, düşdük yola. Bu nədir? Çəklik ot deyir, çay dəmlədir. Get qəşəm, bir çay dəmlə, tez elə. Xoş. Flagman ət və ət məhsulları, Layla Mebel, rekord tumlarının sponsorluğu ilə Şeşqoşa davam edəcək. Flagman ət və ət məhsulları, Layla Mebel, rekord tumlarının sponsorluğu ilə Şeşqoşa davam edir. Pop. Salam, nə var, nə yoxsa, nə təşəkkür? Sağ ol. Usta, vəziyyət pis deyil. Nə olub? Motordan birinə takıldı, gəlir, təpəmə çəkiclə döyürlər. Bən xop, bin baxdan olar. Kodda. Qaz ver, əstəstə. Sən gir. Bir də, bu indi yaxşı idi, o trasa çıxırsan, trasa yeysən. O yüksək sürətdə möhkəm qazı basan da motor ilə bir yerindən çıxır. Onda xodda bir dən möhkəm qazı. Bir dən bax, bir dən buna da bax. Söv, başa çıxdım. Düş. Belə xırda takıldılar qardaşınlıq deyib. İndi onu bir dənə ağzım bağlayayım. İndi onu bir dənə ağzım bağlayacağım, bir dənə takıldı kəsəcək. Söyəsən, bir dənə çay iç burada. Yaxşı. Ne dedin usta? Ala, ya, tardı. Otur. Güzel otur. Kodda. Hallelujah. Gaz ver, gaz ver. Hallelujah. Gelin sana, gaz ver lan. Listen to the call. This is night. Ver. Biraz sola, biraz sağa. Biraz sol, biraz sağ. Saxla.
Nə olub babacı? Usta salam. Yadınızdadır mən dünən gəlmişdim. Ha belə də. Maşının arxasından səs gəlirdi. Aha. Siz dediniz ki, vaxtım yoxdur, köməkçim özü baxar. Ha, köməksiz dünəndən işə çıxmır, bilmirəm hardadır. Yox, bilirsiniz, maşın əvvəl gedəndə ancaq arxadan səs eləyirdi. İndi dayandığı yerdə də arxadan belə əcayib-əcayib səslər gəlir. Belə bilmirəm möcüzədir, nədir, belə dayandığı yerdə maşından səs gələr. O nə səsdir? Arxadan gəlir səslər belə. Oo, belə səslər. Daha kəsdi, buyurub gedə bilərsiniz. Daha heç bir takıldı, makıldı gəlməyəcək. Mənə kəsdi, siz gəlməyəcək. Kirəyim istəyən bir mebeli tapdım da. Harada deyə bu satıcı gəlsin, ünvanı götürsün, göndərsin də dayı evimə də. Deyin, çəkildi. Bağışlayın, sistrim xanım, sən mebeldən danışırsın. Bu mebeli götürürəm də. A, bunu mən indi götürdüm də. Əladır məncə də. Necə götürə bilərsən ki bunu? Mən dünənləri behni vermişəm. Əzim, siz dünən beh verib almışsınız. Mən də bugün nəqd pul verdim, götürdüm də. Abacı, necə ala bilərsən? Dünən behni vermişəm, düğünləri mənim evimi evimə gətirdim. Xanım, nöş işlənirsiniz. Siz dünən pul verib beh vermişsiniz. Mən də bugün nəqd götürdüm. Ay bacı, ay xanımlar. Narahat olmayın. Layla mebel də hər çeşiddən istədiyiniz qədər var. Bir də ki, rahat olun. Bütün yay boyu Layla mebel də həm nə, həm kreditə aldığınız bütün mebellərə 40% də endirmələrimiz var. Ay, qoyulur ha, qoyulur. Mənim onu da siz alın. Yox, qurban sizə. Buyurun, inciyərəm siz götürün. Sənə qardaş, mən bunun pulunu vermişəm. Mən bunu götürüb aparım. Vermişsən, üstündə adın yazdırmamısan ki, qardaş, mən görmüşəm, indi alıram da. Oy, bu interesli adamsan, necə nətər alıram? Layla mebel. Gəl bir dənə bunu şeylə. Mən götürürəm bunu. Layla mebel. Bütün növ mebellərə 2 il müddətində kredit. Bank xərcləri olmadan tək şəxsiyyət vəsiqəsi ilə yerində kreditləşdirmə. Və üstəlik faizsiz kredit kampaniyası. İstədiyiniz mebeli seçin. 6 ay müddətində faizsiz kreditlə ödəyin. Layla mebel. Məqsədimiz rahatlığınızdır. Hani bak bu, hansı cehennemdədir? Ha? Gələr halda olsun. Haradadır? Gələr. Hani bu? Yoxdur yenə, gördün? Gələr halda olsun. 10 gündür bizi bu meşədən çıxarda bilmir bu adam. Ay. Ha bak, dəhdəyəm. Sənə də ki, baş var. Ofçu qoymadım. Bir dənə heyvan vurmadım bu meşədə ki. Heç olsa yiyək. Canımıza can gəlsin. Damarımıza qan gəlsin. Müdür, mən heyvan vura bilmərəm. Cəhənnəmə vur. Vurma. Ay müəllim. Gündür... Ay müəllimlər. E? Oh! Oh! Buna bax ya. Öldüm anam. Bayaqdan meşəni 2 quruq yazmışam sizin. 2 dəfə yola çıxıb qayıtmışam ki. Az qala maşın vurmuş məni. Görsən. Nə? Yola? Yola? Nə yola? Nə maşın? Maşın? Baba, demişim üstümə qışqırmayın da.
Demişəm bax bir şey məndən elə soruşun ki, həyəcanlanmayım da. Bax həyəcanlandım, mənim yadımdan çıxır da. Şey eləmirəm, yadına salamirəm. Bütün yadına sıxıram. Gəl elə. Çatarsın siz ola. Sən heyvan vura bilərsən bunu. Hə? Mən heyvan vura bilmərəm. Vura bilməzsin. Yaxşı. Birdən lazım olsa adam vurarsan, adam. Adam? Bəli. Hasan? Siz deyəndən sonra mən kiməm ki? Oğulsan. Onda vur bu eşşəyi. Müdür. Vur. Mən dedim axı sən, mən heyvan vura bilmərəm. Ağzınızda eşşək deyirsiniz. Mən bunu necə var? Belə. Onda vur bu bələtçini. Bələtçini vur. Vur. Müdür. Bu bələtçini əlazım ala. Yıxaram yerə ətin didərəm. Amma adam deyə. Paşım yenə heyvandır. Belə də heyvandır, belə də heyvandır. Vurmursan. İkiniz də məni dolamısınız. Heyv yox, heç heyv yox. Heç heyv yox. İşte biz düşdük. Qıçam qırıldı. Aman babam, bu meşələrin yiyəsi olub. Bu meşənin ilk bələdçisi mənim babam olub. İndi olmaz. Biz də bilirsiniz necədir, biz də irsən keçir də bu hamısı. Dədədən babaya, babadan oğlan. Mənim babam bir gün bu meşədə itdi. Sonra sənətini atam davam etdirdi. Oldu bələdçi. Girdi bu meşəyə mənim babamı axtarmağa. Atam da itdi bu meşədə. Ondan sonra bu işi mən davam etdirdim. Girdim bu meşəyə öz atamı axtarmağa. Atamı axtarırdım, sizi tapdım. Ata söhbəti öldü. Yəqin ki, indi mənim də oğlum. Var heç olmasa? Heç var. Oğlum var. Uşaq dediniz. Ailəm yadıma düşdü. İndi oturmuşdum evimdə. Arvadım da qəşək bir toyuğu gətirib qoymuşdu mənimlə bağıma. Toyuq? Bəs siz, qardaş, vegetarian deyildiniz? Hələ deyən də. Mən də ağlaya-ağlaya o toyuğu didişdirib yiyirdim indi. Kəfdən danışırsınız. Gül kimi oturmuşdum indi kreslonda. Ofisimdə, internet qabağımda, çayım böyrümdə. Danışırdım ya özüm üçün çatda. Çakka çak, çakka çak, çakka çak, çakka çak. Hamsı bir şey be, şey baba. Bunun ucbatından. Ha kardeş, ben neyim ya? Ben neyim sizin için? Ben de istedim ki bak bu dakika evde olaydım. Özümə təzə bir dənə qrup düzəldəydim. Gətirib bu meşədə qəşəng onları azdıraydım. Bezdim ha, eyni sifətlərdən. Ha, sən nə tər adamsan ha? Ha, nə qədərsən bu cəmaat azdırasan bu meşədə? Ha, bəlkə bir bu aləm dağılır. Bəlkə bir dünya dağılır. Bizim dünyadan xəbərimiz yoxdur, sən xəbərim. Bəlkə nə vaxt çıxardasın bizi bu cəhənnəmdən? Dünyadan xəbəri yoxdur? Yoxdur. Bu dəqiqə. Mən bir dənə yerdən işlənmiş bateriya qatırmışdım. Qoymuşam radiomu içinə. Bilirəm. Dünyadan xəbər qoy. Bir neçə gün bundan qabağı itkin düşən Güdaz Rəhimovun dostları danışdı. Güdaz müəllimin, mən bildiyimə görə bir 80 minə yaxın borcu var. Ona görə meşədə gizlənir. Bizə bir şey deyənmir. Azıqı, yəni belə... Onu nəfəsdən deyəm. Bu səsini deyəm. Yələn danışır. Ha? Müsahibə də verim sən? Ha, yox. Bax, bir dəqiqə deyim. Bir dəqiqə. Bir dənə tələsməyəm. Mən lunatikəm, qardaş. Hı-hı. Mən özümdən xəbərim olmur. Mən çıxıram küçəyə, birdən-birə gedib çatıram evimə, yiyirəm, içirəm, səhər ancaq aylanda bilirəm ki, mən poxam yanayım, mən lunatikəm, mən gedirəm, gəlirəm. Hala başa düşdüm. Sənin səsin deyil. Mən lunatik kimi çölə çıxam da, elə bil ki, burada şey olub da, bu yolda qaza olmuş deyə. Xəzər TV orada çəkiliş edirdi. Məndən müsahibə aldılar ki, sən burada nə edirsən? Dedim, meşədə iki nəfər azıb, ona o axtarım. Dedilər ki, ölüb ya qalıb. Dedim ki, hələ ölməyib. Ölməyib ki? Öləndə dedim, sizə xəbər eləyəcəm. Elə? Hə, laf yaxşı, laf yaxşı. Dedim, mən kömək elə. Amma mən lunatikəm də, bilirsən, mən onu bilə-bilə eləmərəm ki. Heç, narahat olma, narahat olma. Mən burada bu dəqiqə bir dənə meşə qəzası yaradım. Ya, silahla, silahsız adam üstünə. Ala, sən mənim silahım! Yən bir dəqiqə, ala! Allah, Allah öldü bana!
atamın arasına vurma. Usta, ne oldu? Dedin rekord altında pul da deysem. Her şey çıkmadı. Ha. Görmüşsün, 20 manatın 3 hissesini çıkarmışam, 1 hissesini çıkaram. Aha. Bab, şimdi iş zaten yoktu da, ha? Senin iskat istiyor o. Müdür. Hı. 20 manatın 3 tane hissesini çıkarmışam, 1 kaldı. İcazı ver, onu da rekordunu vururum, sonra başlar işe. Orada ne yaxşı? Ha, mən o rekordumdan rekordum çoxdan vurmuşam. Bax. Necədir? Sabah get düz iş başla. Tərpən. Aha, bir dənə də rekord. Rekord tumları hədiyyələrlə dolu. Orada kaldın Schumacher. Gelelim de. Yes. Bu da sanırım taze rekor. Rekorda kalsa rekoru ben vururum be adam. Bak. Rekor tumları hediyelerle dolu. 20'li. Ben sabit. Merhaba abi. Nasılsınız? Oo! Türk müsünüz? Evet abi, evet. Brat! Anlamadım. Nasıl? Kardeş. Aa! Siz de Azerice kardeşe brat mı söylüyorsunuz? Ne güzel ya, ne güzel. Abi. Evet. Biz sizi çok seviyoruz. Teşekkür ederim. Biz de Türk'üz. Siz Türk'ün Türk'üsünüz ama biz Azer Türk'üyüz. Ya ben sizi çok seviyorum ya. Ya teşekkür ederim abi. Abi ben anahtarımı almaya geldim. Lütfen anahtarı verir misiniz? Ben odama kalkayım. Beni yaşımdan bak, bu boydaydım. Aşka sürdüm. Aşka memnun. Yaprak dökümü. Ezel. Meryem. Kurtlar Vadisi. Benim emim öldü abi. Emim öldü. Emim öldü. Ağlamadım. Ama çakır öldü. Çakır öldü, 40 gün. Gözümün yaşı akıyor, akıyor, durmuyor. Akıyor, akıyor, durmuyor. Ya abi anladım da ya, anladım. Bakıyorsun, iyi ediyorsun, sağ olasın abi. Anahtarı ver, odama gitmek istiyorum, dinlenmek istiyorum abi, anladın mı? Ha, dinlenme ne problem var kardeşimin? Sultepe'de 4 sot torpağı var Ha, bu sözlerine vururum, şalığa gönderirim kendine. Gel rahat dinlen. Oda derim mesela saray abi. Brat! Ya sen çıldırdın mı ya? Ya odamın anahtarını senden istiyorum abi. Niye çıldırtacaksın adam ya? Ya anahtarı ver gideyim ya. Abi seni çok seviyorum ya abi. Bayılıyorum sen. Seviyorum ben sizi. Ya bu dakika ağzının üstünden bir yumruk koyacağım seninle. Bir kardeş, kardeşim. Ya Resulallah, ya Rabbi. Varıyor. Ya Allah kömüğüm olsun. Kalkar stoya gecikirdim. Çimdim de hazırlaştım, bezendim, düzendim, geçtim. Sağ ol. Kardeş ol. Ya odamın açarı. Bu da sizin açarlarınız, hürmetli müşterimiz. Odanız hazır. 16. kat. 532. Ya bu benim odam mı? Bu benim odamda mı yıkandı? Bir kardeş. Ya ulan eşek her. Xəzər kanalını qoş köşa Bizlə birgə olan vaxt çıxmaz boşa Hər 6-cı gün efirdə yeni tamaşa Bir gələr xoşa, çünki bu şeş qoşa Xəzər kanalını qoş köşa Bizlə birgə olan vaxt çıxmaz boşa Hər 6-cı gün efirdə yeni tamaşa Bir gələr xoşa, çünki bu şeş qoşa Şeş qoşa, çıxmaz boşa Xəzər kanalını qoş, gəl tez coşa Şeş qoşa, çıxmaz boşa Xəzər kanalını qoş, gəl tez coşa
1-2, 1-2, efirdədi nəxt pul Xəzər Tele kanalında nömrə bir şov bu Əlencəyə aç gözlərini, bax doy Bizə baxır əhmədli, yasamal vasmoy Zarafatlı xoş, təbəssümlə vaxt dolu İstəsə Ronaldo kimi oynayaq futbolu Yumur ilə tamaşaçıya vuruq bu qolu Şir zarafatında axırı bilirsən nə olur Bizi birləşdirən mavi ekran Gəncəlirik bu car şəki və nabran Hər həftənin axırı düşər sənə də qoşa Sən də gəl qoşul gülək bir başa Geç qoşa, çıxmaz boşa Xəzər kanalını qoş, gəl tez qoşa Flagman ət və ət məhsulları Layla Mebel Rekordumları Şeş Qoşanı təqdim etdi